Hörmətli izləyicilər, sizlər üçün xəbəri səsləndiririk. Çəkilən zəhməti dəyərləndirin. Lütfən videonu bəyənin, rəy bölməsində fikirlərinizi bölüşün. Abunə olmağı unutmayın. Öncədən təşəkkür edirik. Toy və yas mərasimlərinin keçirilməsi ilə bağlı qadağalar hələ ki qüvvədə qalır. Mətbuat.az xəbər verir ki, bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdiri Hikmət Hacıyev Nazirlər Kabineti yanında operativ qərargahın brifinqində deyib. Hikmət Hacıyev bildirib ki, toy və yas mərasimləri ilə bağlı qadağalar, o cümlədən qanunlar hamı üçün bərabərdir. Prezident Administrasiyasının rəsmisi əlavə edib ki, restoranların qapalı məkanda fəaliyyəti ilə bağlı da yekun qərar hələ qəbul edilməyib. Xüsusi karantin rejimi sentyabrın 30-una qədər uzadılır. Buna görə sərhədlərlə bağlı məsələ də qüvvədə qalır. Big.az xəbər verir ki, bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdiri Hikmət Hacıyev Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən brifinqində deyib. Azərbaycanın quru sərhədlərinin bağlanması ilə bağlı qərar qüvvədə qalır. O, əlavə edib. Rayonlar arası gediş-gəlişin tam açılması məsələsinə təkrar baxılacaq. Oxu24.com mətbuat.az-dan isnadən xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Məlumatda qeyd edilib ki, bununla bağlı qərar, sanitar, epidemioloji vəziyyət təhlil edilərək veriləcək.